Maqnit rezonans tomoqrafiyası, yəni MRT müayinəsi, MRT cihazı vasitəsilə bəzi xəstəliklərin diaqnostikası metodudur. MRT müayinəsi bir çox xəstəliyin diaqnostikasında əsas müayinə metodudur. Belə ki, bir çox baş beyin patologiyaları, onurğa sütunu patologiyaları, qarın boşluğu orqanlarının patologiyaları, döş qəfəsi orqanlarının patologiyaları, oynaqların patologiyalarında tətbiq olunur. Xüsusi bir müayinə metodu kimi fetal MRT müayinə metodu olaraq da tətbiq olunur. MRT müayinəsi zamanı maqnit rezonans dalğalarından və radio dalğalarından istifadə olunduğuna görə bu müayinənin heç bir zərərli təsiri yoxdur. Belə ki, biz hətta ana bətnində uşaqların patologiyalarını, yəni fetal MRT müayinələrində bunu çox rahatlıqla tətbiq edə bilirik.